sınav imtihanı. 3. sınıf sual 25. Benim çektiğim figür 5 bucaklıdır. Yalnız iti ve kör bucaklardan ibarətdir. Şagirdin çektiği figür hansı bənddə qeyd olunub? Deməli, A bəndinə nəzər salırıq. A bəndində verilmiş figurun bucaqlarının sayına baxaq. 1, 2, 3, 4, 5. Bəli, 5 bucaqlıdır. İndi isə baxaq bucaqlara. Deməli, bu açıq, bu kör bucaqdır. Kör bucaq, kör bucaq, kör bucaq və kör bucaq. Deməli, burada iti bucaq yoxdur. Bizdən isə iti və kör bucaqlardan ibarət 5 bucaqlı soruşulur. Deməli, A bəndi doğru bənd deyil. B bəndi. B bəndində deməli, iti bucaq, kör bucaq, bəli. Biz görürük ki, həm iti bucaq var, həm də kör bucaq var. Yenidən iti bucaq, kör bucaq və kör bucaq. Bəli, həm iti bucaq var, həm kör bucaq var. Deməli, bu doğrudur. Və 5 bucaqlıdır. 1, 2, 3, 4, 5. C bəndinə nəzər salırıq. C bəndində verilən figurun bucaqlarının sayına nəzər salaq. 1, 2, 3, 4, 5, 6. Bu 6 bucaqlıdır, amma bizdən 5 bucaqlı figur soruşulduğu üçün bu doğru bənd deyil. D bəndi. D bəndində verilmiş figurun bucaqlarının sayına nəzər salaq. 1, 2, 3, 4, 5. Bəli, 5 bucaqlıdır. Və görürük ki, burada düz bucaq vardır. Amma bizdən soruşulur ki, şagirdin çəkdiyi figurda yalnız iti və kör bucaqlar olmalıdır. Və burada düz bucaq olduğu üçün bu da doğru bənd deyil. Deməli, doğru bənd B bəndidir. B bəndində şagird 5 bucaqlı çəkmişdir və 5 bucaqlı yalnız iti və kör bucaqlardan ibarətdir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.